Yaxı deyil, mən burada gedirəm. Yaxşı. Buradan başlayalım. Sən başla, mən başladım. Qardaş, problemlər sizdə boğulur. And olsun Allaha. Gəlmişik ki, bugün bura, cənab baş prokuror çap edilsin, gedək özümüz asab öldürək. Ayın 24-dən işsiz qalmışam. Akses bancın zülmü. Akses bancın zülmü bizi qoyub işsiz. Gəldim, gördüm evdə də ki, anamla xalam, birinin 75, birinin 65 yaşında oturub, acıdır aksesini. Nə olub? Desin, nə problemləri? Azər yorasa olur. Şirinov əlində bizim uşaqlarımızın haqqını vermir. Biz haqqımızı tələb edirik. Xahiş edirik. Mehriban xanım, prezidentimiz bizim səsimizə səs versin. Bizi bu zatdan qutarsın. Ermənin əlindən qaçıb gəlmişik. Buraya da gəlib o erməni düşüb boğazımıza. Nə istəyir bizdən bilmiyorum. Haqqımızı tələb edirik. Mənim də şikayətim budur ki, hospitalın həkimi Anar Rəhimov. Mənim uşağımın gözünün əməliyyat edib, səhv əməliyyatı üzvündən qalmışam budur, 3 ildir həkimlərdə. Gedirəm, mən deyirəm ki, mənim uşağım belə deyir, hara getsən get, mən Mehriban xanımın atasının həkimiyəm, Arif Paşayın həkimiyəm, hara getsən get. Getmişəm şikayətə hospitaldan, Anar Rəhimovu 35 yaşında çağırtıblar pensiyə, mənim şikayətimdən sonra. Niyə bunu əvvəl çağırtmırdılar? Deyil, hara gedirsən get. Qardaş, gəlmişik ki, cənab baş prokuror bizi qəbul edir. Hara gedirsən get. Gəldi, bir də buradan gəldi. Hara gedirsən get, mən hara gedirəm. Mənim bir pensiya kartım var. Ay, valla, qalıbdır baylarda. Gedirəm pensiya kartına, deyirlər ki, ödürsən, ödürsən, qutarmır. Mən kimə şikayət edirəm? Mən Mehriban xanına xahiş edirəm ki, mənim övladıma kömək istəyirəm mən ondan ki, mənim övladıma kömək. Mənim yıxam qar, ana Rəhimovun əlində. Dünəndə deyir ki, mən bunların adamıyam, mən beləyəm. Mən beləyəm, mən hara gedirəm. Mən Əliyev Əhədə Qabil oğlu. Deməli, bizim böyün 17 gün biz acılıq aksiyasını otduq. Deməli, bizə bir əhəmiyyət verilmədi. Həmən bax, bu Şirinov Əli Hibət, 8 saniyə yol dərasının direktoru. Azərbaycan dövlət büdcəsini yeyib dağdan, dövlət vergisindən milyonlarla vergidən yayılan şəxs. Həmən bax, bu şəxsdir, bu şəxsi yaxşı çəkin. Dövlət başçısı bu qədər dövlət məmurlarını təhqir dövlət vergisindən yayınmaqla bağlı hədələrindən Şirinov Əli Hibət bundan bir örnək götürmür. Dövlət büdcəsini mənimsəməkdə davam edir. 1500 manat əmək haqqı ilə bu yerdə 30 milyonluq mülk açıb, 1 milyonluq villaları, zavodları, fabrikləri. 1500 manatla 8 saniyə yol dərası bu boyda sərvəti hardan əldə edib? Bizim də ki, tələbimiz odur ki, Cənab prezident 1500 manat verir. 1500 manat əmək haqqı alan Şirinov Əli Hibət balası kişi oğlan. Deməli dövlət büdcəsindən milyonlarla dövlət vergisindən yayınmaqla məşğuldur. Deyir ki, get hara gedirsiniz, gedin. Bu ölkədə mənim gözüm qabına söz deyən yoxdur. Bizdəki haqqımızı cənab prezident
Bu işten çıkarırlar, işten çıkarılmak bile... Akses point diye bak, ayrı ayrı problemler. Akses point. Bu problemin için öldür. Ne problemin başka kimin yok? Şu an gözün yediği ben yok edeyim. İlk defa, ayvalı, ayvalı. Bizi başlık bırakır, bir abone olayım. Gelmemizi buradan çeşit almışlar lazım kabağına. Bir maaşını zarın altına atıp özümüze bak. Gelmiş işçi başka bırakır, ölçüm versin. Saksıya versin, göreve ötürler sabah diye. Kalmış şekilde. Kardeş, siz Azərbaycan Respublikasının dövlət büdcəsini yeyib dağıdan Şirinov Əliyevət. Bunu xahiş edirəm, yaxın diqqətlə çəkin. Bu dövlət büdcəsini talayır bu şəxs. Bu 1500 manat əmək haqqı almaqla bunun milyarda yaxın bunun mülkü var. Haradandır? Deyir, hara gedirsiniz, gedin. Bax buna. Yine yakınlaştığınız için bakarsın.